Fövqəladə Hallar Nazirliyi işçilərinin Həmkarlar İttifaqının 26 iyun Silahlı Qüvvələr Günü münasibətilə 44 nəfər vətən müharibəsi qazisi üçün Nəbran qəsəbəsində təşkil etdiyi istirahət proqramının iştirakçıları iyunun 22-sində Xasmaz şəhərinə gəliblər. Vətən müharibəsi qaziləri Fövqəladə Hallar Nazirliyi işçilərinin Həmkarlar İttifaqının və əlaqədar qurumların rəhbərlərinin birlikdə Xasmaz şəhərində ümummilli lider Heydər Əliyevin abidəsi önünə gül dəstələri düzüb xatirəsini ehtiramla anıblar. Sonra Xasmaz şəhərindəki Şəhidlər xiyabanında ziyarət olunub. Qazilər Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda şəhid olan vətən oğullarının xatirəsini dərin ehtiramla anıblar. Qeyd edək ki, 6 günlük istirahət proqramı çərçivəsində vətən müharibəsi qaziləri və veteranları mini futbol, voleybol, stolüstü tennis, bilyard, şahmat və digər yarışlarda iştirak edəcəklər. Kənan Aydın, Elxan Yusifli, Hümbət Məmmadov, Azərtac, Xaçmaz.